birinci nərsə bu hayatda özü. Çünki hayat hər gün rivojlanıb durdu, hər gün yeni nərsə qoşulub durdu, hamma nərsə özgərib durdu, hərəkətdə. Hazır Word-da rezüm, tayyor rezüm tayyorlaş o'rgandik. Rezüm bu işe girecek de yeterlanadığı nərsə. Şu nərsəni kitap gördüm özüm. Sırfdaşlarım, dinlərslərimə tavsiye edip gördüm. Onlara yaktı. Həm Excel-dəki formulalar, matematikadan düşünüşümə yardım verdi məktəbdə. Kompüterdə özü Office Foundation-dan öz içində ağırlıqlı səbəbli kompüterdə işləşim, düşünüşüm asanlaşdı. Əvvəlki qarğa nəsbətən. Özü gəgəndə, örgəngəndə başta bir 2-3 dərsdən kompüterdə umumam açıb işləmədik bu ortam, Excel-dan. Kompüterlərin tarixi, Allah'da, aşı məsələlərlə şoğulandıq. Kegin işləb başladıq kompüterdə. Kompüterdə işləgəndən kegin bir dərs qaldır verdim, işte, ayrı səbəblərə görə. Şu kətdə minus buldu mənə. Word dasturda en yakın nesi bu rezüm buldu. Rezüm işler, işe girişlendim. Rezümde her halde dizaynları bilen çıkarır. Aşı nesele yaptı. Şu nesele işlep gördüm. Okutucularımın köpüne gerek buldu şu nesele. Bir İngilizce okutucu başka bir mektebe tapışacak ekenler. Aşına zötüp verdim rezüm. Excel'deki formüllerden bu özümüzde okutucularını yazıp durup, gelecekteki orzularını aytıp, aylık maaşlarını çabuladı da şularını yazdırıp, özüm formulalardan da çıkarıp verdim. Yani gelecekte geçim için aylık alaslaslar, şunun için sağlık turistler de verdim ki soradılar neden bildiğin şartın kalkulator içinde ne selam dediler yok şu ofis testularda işleşti içeri özüm için nelerini içine aladı de baktım. Ders çalışmaları da özü ders her daim kızık. Ben oylağımlarım köp nersi var iken ben fakat Word'da, Excel'da dokumentlerle yazıp çizip işlenedi de bol edelim. Lekin rəsimlərini xoşu buladı, effektlər verib, hər xil nəsələ bir şeysi buladı ikən, şularını görüb, mən xayrətləndim başta gedəşlərdə. Köp nəsələ azı kompüterə bağlıqlıqı səbəbli, həmə nəsə öz ügəsifalarımızdan, nələrimizdən bulayadır. Həmcə kengi xayatımda əsə qatadı, kətdi miqdarda. Gələcəkdə daha xoqlasa, mən çetirlə tapışır niyetim var Amerikaya, Amerikaya, Singapurskiya, Koreya, Singapur universitetlərinə. Şu IT yönləncə boyunca tapışırış niyetlərim var.